Deməli, qısa peyğəmbərin atasız dünyaya gəlməsi bilavasitə, mən də öz fikrimi deyirəm. Yəni, bilavasitə Allahın bir möcüzəsi idi. Allah bununla insanlara öz doğru yolunu, yəni həqiqətən öz dəlillərini göstərmək üçün bilavasitə bu möcüzəni göstərdi. Və mən düşünmürəm ki, Adınız necə idi? Elçindir adam. Elçin Bey, gəlin belə bir şey deyin. Üzr istəyirəm bu fikrimi Ancaq başa vuram. belə şeye gedir, debat üçün Yok, olur. debat edemem. Çünkü zamanda sorular Yok, kalır. Mən bilirəm. kısa deyim. Sonra tipi nöqteyi nəzərdən burada. Subyektif fikrim Ancak olduğunu bundan deyin. sonra düşünmürəm ki, hansısa bir kadın ya atasız bir uşaq dünyaya gəlir. Bu mümkün. Çünkü o Allah'ın Aydındır. bir möcüzəsi idi. Aydındır. İndi bir şey Allah deyin. Yaxşı, bak. Allah'ın sünnetinde Üzr bir istəyirəm. dəlik Əgər möcüzədirsə, bunu da həmin dövrdə yaşayan bəzi insanlar görür. Düzdür mü? O insanların gördüklerini biz günümüzde görebilirik mi? Veya da o insan gelip dese ki, Meryem, ben böyle bir uşaq dünyaya getirmişim. Sadece hemen onun çevresinde yaşayan insanlar görebilirdi. Onlar için möcüz olabilirdi. Benim için möcüz olmazdı bu. Möcüze nedir? Bugünlerde mesela diye ki, Ərəblər ömründe kar görmeyen Ərəblərə karın yağmağı möcüzeydi. Veya da Grenlandiya'da... Erşad müəllim, üzr istedim. Musa Peygamberin əsanı atıp, İlan olur və ilanın kəndirləri udması bu möcüzə deyilmi? Möcüzədir mi? Möcüzədir, əlbəttə Onun möcüzədir. Onun tərbiyəsini bilməliyim, mən sizə bir şey yani deyim. Bu Quranda var, üzr istəyirəm. Sen... Allahın kəlamıdır. Sizin Aydındır. Quranda, bu Quranda var. Biz hara söykənirik? Qurana söykənirik. Quranda metaforlar var. Metaforlar var, tərcümələr var, istiarə var. Üzr istəyirəm, sizə tərcümələrdir. Baxın, Qura, Ərəb dilində bu möcüzə var mı? Ağacı atır da kəndirləri udur. Bu Allahın sözüdür mü? Bu birisi Bu Erşad müəllim qoy cavab versin. Ərəb dilində möcüzə sözü var. Amma Quranda möcüzə sözü yox. Çok maraq. Möcüzə sözü aciz olmak demek değil mi? Bəli, yani aciz kaldı. Aciz bırakmak. Kur'an-ı Kerim'de möcüzə sözü yoktur. Kur'an-ı Kerim'de ayet sözünü keçir, ayet sözünü veya da ayet sözünü, cemini, onu mücize kimi tercüme edir. Ama ona göre deyelim, mesela bana göre hemen çok maraqlıdır. Bir peygamber bir mücize gösterir. Hemen o gören insanlar o mücizeni kabul edirlər. Yoksa ona deyirlər ki, sen cinlenmişsin veya da başkaları vasitəsilə bunu edirsən. İkinci tarafta, hemen o mücize deyilen bir anlayış, hakikaten mücize olmuş olsa belə, Orada 10 nəfər üçün mü göstərilir, yoxsa 50 nəfər üçün mü qıraqdakılar? Əgər 10 nəfər üçündürsə, 10 nəfər onu qəbul eləmiş insanlar idisə, o zaman başqalarına bunu necə çatdırırsa, dildən dilə dolaşmaq. Quranda var o. O zaman bunu, baxın. Biz Qurana əgər inanırıqsa... Biz ona görə nədən danışırıq? Ona görə mənim danışdığım məsələlər odur ki, bu günlərin Quran tərcümələrində elə nağıllar bəzən danışılır ki, biz onları möcüzə kimi qəbul edirik. Niyə? Möcüzə insanı aciz bırakan şeydir. Bu günlərin həqiqətən bir insanın canlı yayın açıb Facebook'da canlı göstərməsi, Amerika'da da buna baxması möcüzə budur. Biz insanın özünün ağzını açıb danışması və ağzımızdan çıxan molekulların hər hansısa bir formada sizin qulağınız vasitəsilə gəlib sizdə həmin o səsin sözlərə çevrilməsi, başa düşülməsi möcüzə budur. Erşad müəllim, için, son fikrimi deyim qutarıram. Yəni, Allah qeyri-adi heç bir şey göstərməyib mi? Allah niyə qeyri-adi bir şey göstərsin? Baxın. Başa